Hacıqabul rayon polis şöbəsinin əməkdaşları tərəfindən keçirilən tədbirlər nəticəsində vətəndaşları aldadaraq zərər çəkənlərin pullarını mənimsəyən Azər Əliyev saxlanılıb. Bura sakinəm, Bakıda yaşayıram. Maşın sahibindən maşın yerləşdirmişəm, başqa da var maşınları. Behdi, pul almışam, 300-500 min, 8-10 nəfərdən yuxarı olaraq şəxslərdir. Nömrələrini sürə sındırmışam, ələqə saxlaya bilmişəm məndən. Hacıqabul rayonunda polis təsadüflər. Kanal 15 TV-yə verilən məlumata görə ad çəkilən şəxs avtomobil elanı saytlarında müxtəlif markalı avtomobillərin şəkillərini özünə məxsus nəqliyyat vasitəsi kimi təqdim edərək dəyərindən ucuz qiymətə satılması barədə elanlar yerləşdirilib. Ona zəng edən vətəndaşlara beh göndərmələri üçün bank hesab nömrəsini təqdim edib. Pulları əlavə etdikdən sonra isə telefon zənglərinə cavab verməyərək əlaqəni kəsib. Ümumilikdə 15 zərər çəkəni aldadan Azər Əliyev onlar 60 min manat yaxın pulunu ələ keçirib. Bu şəxsin əməllərindən zərər çəkən başqa vətəndaşlar varsa, bu barədə polisə məlumat verə bilərlər. Təqdim etdi Kanal 15 TV, Fuad Mirzəyev, Əminə Quliyeva.